Dövlət Gömrük Komitəsi ilə Rusiyanın Federal Gömrük Xidməti arasında müəyyən növ mallara münasibətdə gömrük nəzarətinin nəticələrinin elektron qaydada qarşılıqlı tanınması haqqında protokol təsdiq olunub. Prezident İlham Əliyev Azərbaycanın Dövlət Gömrük Komitəsi ilə Rusiyanın Federal Gömrük Xidməti arasında müəyyən növ mallara münasibətdə gömrük nəzarətinin nəticələrinin elektron qaydada qarşılıqlı tanınması haqqında protokolun təsdiq edilməsi barədə fərman imzalayıb. Fərmana əsasən, Azərbaycan Dövlət Gömrük Komitəsi ilə Rusiyanın Federal Gömrük Xidməti arasında müəyyən növ mallara münasibətdə gömrük nəzarətinin nəticələrinin elektron qaydada qarşılıqlı tanınması haqqında 2021-ci il mayın 20-sində Moskvada imzalanmış protokol təsdiq edilib.